Eh, sərvətləri bir qrup oğru tərəfindən mənimsənilən, özü isə bir keçörəyə azmanışa məhkum edilmiş vətənpərvərlik hissləri ilə aldadılan manipulyasiya edilən zavallı xalqıma, Azərbaycanlılar, sizə bu günləri nəyə xəbər verəcəm? İlham Əliyevin əmsi Cəlal Əliyevin, Mirşahirin rəhmət oxutduğu Cəlal Əliyevin qızı İzzət Cavadova və onun ailəsinin İngiltərədə oğurluq olayı ilə məhkəmə prosesi keçirilir. Artist kimi Mikaela olaraq tanınan, çoxunuzun bəlkə də heç birinizin xəbəri olmadığı bu şəxs və ailəsi barədə İngiltərə məhkəməsində cinayət işi qaldırılıb. Söhbət fakt olaraq 20 milyon dollardan gedir. Hər kəsdən xahiş edirəm ilk öncə videonu bəyənin, paylaşın. Yayın daha çox insan izləsin, ictimailəşsin. Bu oğruların iç üzünü hər kəs tanıсын. Başqa yerlərdə bu məlumatlarla tanış ola bilməyəcəksiniz. Azad Söz kanalına abunə değilsizsə, abunə olun ki, sizdən izlədilən bu kimi gerçəklərdən vaxtında xəbərdar olarasınız. Hər şeyi faktlarla, sübutlarla təqdim edəcəm. Keçən il Evening Standard-ın araşdırması nəticəsində ortaya çıxdı ki, Azərbaycanlı cütlük İngiltərədə 16.9 milyon fun sterlinq, yəni 19.6 milyon abş dollar, təxminən 20 milyon dollar məbləğində qaranlıq bank köçürmələri həyata keçiriblər. Onların hesablarına 20 milyon dollar dəyərində gadir şəffaf 20 ofşor hesabdan pul keçirilibdir. Məhkəmə prosesi davam etdi və amma məhkəmə gizlilik qaydalarını riayət edərək o cütlüyün ad-familiyasını, kimliklərini ictimaiyyətə təqdim etmədi. Araştırmacı jurnalistlər korrupsiyaya qarşı mübarizə aparan təşkilat bu günləri bir neçə saat öncə yaydığı məlumatlarda indirdi ki bu cütlük İlham Əliyevin kuzeni, yəni əmsi Cəlal Əliyevin qızı Mikaela kimi artist, DJ kimi tanınan, məşhurllaşan İngiltərədə ad tapan, amma əsl adı İzzət Cavadova olan şəxs və onun həyat yoldaşı Süleyman Cavadovlardır. İzzət Cavadova 1980-ci il təvəllüdlü, 41 yaşında 21 yaşındakı Mikaela adında qızını özünə ləqəb olaraq götürübdür və ümiyyətlə Əliyev ailəsi ilə bağlılığını hər yerdə, xüsusilə İngiltərədə gizlədir ki, onların qaranlıq bizneslərini, pul köçürmələrini, korrupsiyaya qarşı mübarizə aparan təşkilatlar və İngiltərə məhkəməsi tuta bilməsin. Bəs necə tahbildilər onu Mehriban Əliyevanın uzun zamandandır İngiltərədə məskunlaşan Sevit Əliyeva və onun oradakı yaxınlarına ümiyyətlə Heydər Əliyev tərəfindən olan Əliyevlərin qohumlarına qruplaşmasına qarşı soyuq mübarizəsindən, müharibəsindən hər kəsin xəbəri var. Azad Söz kanalı ümiyyətlə onlar barədə heç kəsə çoxlarına bəlli olmayan məlumatları vaxtaşırı sizə çatdırır. Mərhəban Əliyevanın qruplaşması Paşa evlər İngiltərədə Sevil Əliyevanın qruplaşmasını ifşa etmək üçün İngiltərədəki bəzi qurumlara, xüsusilə media orqanlarına, jurnal və qəzetlərinə bu gizli məlumatları ötürdülər. Gizli bank qeydi şəffaf köçürmələri, transferləri bildirdilər ki, onlar barəsində cinayət işi açılsın və nail oldular. Nikayla Cavadova, İzzət Cavadova kimi tanınan və onun həyat yoldaşı, ekranlarda da görürsünüz, hər ikisini həyat yoldaşı Süleyman Cavadov. Bu görüntülər 2016-cı ildə Cəlal Əliyevin vəfat etdiyi vaxtı seremoniyada, yəni dəfn mərasimindən sonra çəkilən şəkillərdir. Suleyman Cavadov, İlham Əliyev və Başmolla Oğru Allahşükür Paşazadə. Gələn ay növbəti məhkəmə prosesi keçirildiləcəkdir. Bunlar oğurlayırlar sizin cibinizdən və bir-birlərini öz aralarında qırırlar, müharibə aparırlar. Ola nama zavallı xalqa sizə olur. Bu pullar sizin pullarınızdır oğurluq pullar nəticə çıxarmaq sizə qalıbdı. Mənim vəzifəm isə sizin gözünüzü açmaqdır. Doğurları çatdırmaqdır. Az TV-nin və yaxud da hakimiyyətin, hakimiyyətin troll mətbuatının və hətta çox müstəqil dırnaq arası mediyanın deyə bilmədiklərini biz sizə çatdırırıq, deyirik. Nəticəni özünüz çıxarın. Büdcə sizin pulunuzdur. Sizin cibinizdən çıxır. Mənə aid deyil. Sağ olun. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.